Çoxsəsliliyin səsi Araz News radiosunu dinləyirsiniz. Sərhəd kənarında bitən dağdağan məndən məğrurluydu, məndən qürurlu. Çarpaz budağında iki sağsağan sevinə-sevinə yuva qururdu. Xəbər daşıyırdı quşlar xoş xəbər, hicran qovulurdu bu hay-haraydan. Çöl-çöplər yuvada öpüşürdülər, biri o taydandı, biri bu taydan. Sərhəd kənarında cavan yaşımda həsədim utanıb yerə girirdi. İki quş dimdiyi ağac başında vətəni vətənə birləşdirirdi. Tarixlər təqvimdə yazıldığı kimi sadə bir gün olmurlar. Tarixlərdə millətlərin və insanların yaşadığı xatirələr, sevinc və kədərlərin nə olduğunu hər bir qələm yaza bilməz. 31 dekabr və ya Günəş ili ilə desək, Dey ayının 10-u dünyada çoxları üçün bir ilin sonudur. Amma Azərbaycan türkləri üçün bu tarix ilin bitdiyi yox, ayrılıq mahnısının notlarının başlandığı gündür. Dekabrın 31-də biz birliyi və ayrılığı ikisini də bir yerdə xatırlayırıq. Cismimiz ayrılığı yaşasa da ruhumuz birlik duyğularını heç bir zaman unutmadı. Azərbaycan tarixi bizə bunu çox yaxşı öyrətdi və eyni zamanda yaşatdı ki, bir torpaq bölünsə də bir millətin mənəvi bağlarını bölmək o qədər də rahat deyil. Azərbaycan tarixi, ədəbiyyatı və musiqisində bunun kimi misralar təsadüfi yazılmadı. Vətən, sən iki hicalı bir sözsən və tən, sətirdən sətirə keçirilibsən. Sui-qəsd ediblər şan şərəfinə, edam olunubdur 5 hərfin də və keçib Arazın o tərəfinə, tən qalıb Arazın bu tərəfində. Ortandan tikanlı sətirlər keçir, pozanın olsa da poza bilmirəm, qərinələr ötür, əsirlər keçir, mən səni bitişik yaza bilmirəm. Vətən, sən iki hicalı bir sözsən və tən, sətirdən sətirə keçirilibsən. Bu misralar bir şeir değildi yalnız. Bu misralar bir etiraz idi. Səssiz amma köklü bir etiraz. Çünki Gülüstan və Türkmensaydan sonra Azərbaycan torpağı ikiyə bölündü. Amma Azərbaycanlılıq heç bir zaman bölünmədi. Araz çayı sərhəd doldu. Amma yaşayan xatirələr və Azərbaycan ruhu qarşısında sərhədlər dayana bilmədi. Bu proqramda biz 31 dekabrı sadəcə həmrəylik, dayanışma və ya həmbəstəyi günü kimi danışmayacağıq. Biz bu günün hardan gəldiyini, nəyə cavab olduğunu və niyə önəmli olduğunu danışacağıq. Bu günün səsini Arazda axan sulardan eşidirik. Torpağa bərəkət gətirən, amma ayrılıq sərhəddə olduğu üçün özünü bəlkə də heç bir zaman bağışlamayan Xan Arazdan. Arazın bizi ayırdığını deyirlər, amma bilmirlər ki, Arazın iki sahilində də eyni ürəklər döyünür. Bu ürək bu gün də döyünür, bəzən ucadan, bəzən səssiz, amma dayanmadan döyünür. Bugün Azadlıq və Ədalət proqramında biz bu ürəyin niyə hələ də döndüyünü danışacağıq. 31 dekabrın niyə sadəcə bir gün olmadığını, niyə bir millətin özünü unutmadığını sübut edən tarix olduğunu danışacağıq. Mən Altay Urmulu, siz Araz News radiosunun Azadlıq və Ədalət proqramının 10-cu bölümünü dinləyirsiniz. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü.
31 dekabrı anlamaq üçün əvvəl bir şeyi dəqiqləşdirmək lazımdır. Azərbaycanlıların dayanışmaya ehtiyacı niyə yarandı? Çünki bu xalq tarix boyu öz istəyi ilə bölünmədi. 19-cu əsrin əvvəllərində iki imperatorluq Rusiya və İran Azərbaycan torpağı üzərində masaya oturdular. Amma bu masada Azərbaycan milləti, yəni torpağın əsl sahibləri yox idi. Amma gələcəkləri orada yazılırdı. 1813-cü ildə Gülüstan, 1828-ci ildə isə Türkmənçay antlaşmaları imzalandı. Bu antlaşmalarla Araz bir millətin ortasına çəkilmiş sərhəddə çevrildi. O gündən sonra Azərbaycan torpağı iki iradənin, iki dövlətin içində qaldı. Amma Azərbaycanlılar iki millət olmadılar. Güney Azərbaycan İranın içində qaldı. Kuzey Azərbaycan isə əvvəl Çar Rusiyasının, sonra Sovet İttifaqının tərkibinə düşdü. Siyasi sistemlər fərqli idi, amma millətin yaşadığı hiss, xatirə, dil, tarix və bir sözlə desək ruh eyni idi. Güneydə ana dilimizdə təhsil və kültürümüz yasaklandı. Bir tərəfdə tarix susturuldu, bir tərəfdə adlar dəyişdirildi. Amma bütün bu baskılar və çətinliklərə baxmayaraq bir şey dəyişmədi. İnsanların özlərini türk və Azərbaycanlı bilməsi. Bu hissi nə dövlət fərmanları sildi, nə sərhəd məftilləri, nə də qorxu. Çünki milli kimlik insana zorla verilmir, zorla da alınmır. 20-ci əsrin ortasında Güney Azərbaycan bunu açıq şəkildə göstərdi. Məşrutə hərəkatı və milli hökumət zamanında hər dəfə bir fikir ortaya çıxdı. Biz varıq, biz bu torpağın sahibiyik və bizim adımız var. Bu cəhətlərlə çabalar hər dəfə zorla bastırıldı, amma milli ruhumuzu bastıra bilmədilər. Quzeydə də vəziyyət fərqli deyildi. Sovet sistemi milli kimliyi etnik folklor, yəni qomi fərhəng səviyyəsinə endirməyə çalışırdı. Tarixi öz ideologilərinə uyğun yazdılar, amma Azərbaycan milləti öz tarixini unutmadı. Və 1980-ci illərin sonuna doğru bu vahid ruh, Güneyin və Quzeyin yaddaşı və xatirəsi yenidən bir-birini hiss etməyə başladı. Bu artıq şeir və ya arzu değildi. Milli bir mübarizənin başlanğıc nöqtəsiydi. 1988 və 1989-cu illərdə Sovet sistemi zəiflədiyi zaman Azərbaycan milləti tarixdən bunu soruşdu. Biz niyə özümüzdən ayrı qalmalıyıq? Bu sual Moskova və Tehran sarayını lərzəyə saldı. Bu sual millətin içindən çıxmışdı və bu sualın cavabı yaxında Araz qırağında bir millətin sərhədlərə qarşı üsyanı ilə veriləcəkdi. 1989-cu ilin son günlərində Azərbaycan tarixini Azərbaycan Türk milləti özü yazmağa başlayırdı. Bu, planlaşdırılmış bir dövlət qərarı və ya rəsmi bir miting ya da televizyondan elan olunmuş bir çağırış değildi. Bu, illərlə susturulmuş bir milli ruhun və milli xatirənin hərəkətə keçməsi idi. 1989-cu ildə Sovet İttifaqı artıq köhnə gücündə değildi. Sistem çatlayırdı, qorxu zəifləyirdi və millət bizi bizdən ayıran bu sərhədlər niyə var deyə sual verdilər. Bu sualın cavabı Nəxçıvanda Araz boyunca verildi. Minlərlə insan sərhədlərə doğru getdi. Əllərində silah yox idi. Onların isti silahı ürəklərindəki yanan eşqin odu və Azərbaycan ruhuydu. Bu insanlar savaşmaya gəlməmişdilər. Onlar sadəcə demək istəyirdilər ki, biz buradayıq, biz varıq və biz bir-birimizi, yəni daha doğrusu özümüzü unutmamışıq. Sərhəd məftilləri sökülməyə başlamışdı. Kimisi baltayla, kimisi bir dəmir ya ağacla, kimisi də əlləri ilə
o tikanlı məftilləri qırdılar. Bu an Azərbaycan tarixində qısa, amma çox dərin bir tarixə dönüşdü. Çünki bu hadisə ilk dəfə göstərdi ki, 2 əsrlik siyasi bölünmə xalqın şuurunda qəbul olunmur və Azərbaycan xəritələr üzərində bölünsə də millət hələ də birdir. Sərhəd hərəkatı tarixə bir çağırış idi və bu hadisənin Güney Azərbaycan üçün anlamı çox önəmlidir. Çünki Arazın güneyində yaşayan milyonlarla Azərbaycan türkü illərlə baskı altında yaşayaraq unudulub və yalnızlıq hissi yaşayırdılar. 1989'da bu his artıq sındı. O sərhəddən sökülməsi Güney Azərbaycanlılara açıq bir mesaj verdi. Quzey Güneyi unutmayıb və Arazın o tayı da, bu tayı da Azərbaycandır. Tehran ilə Moskova üçün bu hadisə çox təhlükəli sayılırdı. Çünki sərhəd hərəkatı Tehranla Moskovanın ideolojisini sarsıdan bir hərəkət olmaqla bərabər sərhəd kənarında çəkilən tikanlı məftillərin də məşruiyyətini sorğulayırdı. Və bu faşistlərə və bir milləti ikiyə bölməyə çalışanlar üçün ən qorxulu andı. Sərhəd hərəkatı qısa müddətdə dayandırıldı. Məftillər yenidən çəkildi və ağır nəzarət təkrardan bərpa olundu. Amma bu tikanlı məftillər Tehran və Moskova üçün bir şeyi geri qaytara bilmədi. Azərbaycanlıların birləşmək üçün aparılan mübarizəsi və vahid bir millətin ruhu. Azərbaycan milləti bir dəfə gördü ki, sərhədlər keçilməz deyildir. Məhz buna görə vətənin quzeyində dövlət tərəfindən 31 dekabr rəsmi bir bayram kimi tanındı. 31 dekabr sərhəddə yaşanan sadəcə bir hadisənin adı deyil. 31 dekabr bir millətin özünə dediyi cümlədir. Biz parçalanmış ola bilərik, amma ayrı deyilik. Tarixə düşən hadisələr adətən sərhəddə başlayır. 1989-cu ilin sonunda Araz qırağında yaşananlar da belə oldu. O anlar bitdi. Məftillər yenidən çəkildi. Moskova və Tehran gücləri geri qayıtdılar. Amma bir sual artıq ortada idi və bu sualı heç kim silib geri qaytara bilmədi. Azərbaycan niyə ayrı yaşamalıdır? Bu artıq bir ideolojiyə çevrilirdi. 1990-cı illərin əvvəllərində Azərbaycan artıq başqa bir mərhələyə keçirdi. Sovet sistemi dağılırdı və yeni dövlət qurulurdu. 31 dekabr rəsmi bayram elan olunanda bu yeni bir ideolojinin yaranması değildi. Bu artıq xalqın içində yaşayan bir hissin tanınmasıydı. Çünki bu tarix nə bir partiyanın günüydü, nə bir hökumətin bayramı. Bu tarix parçalanmış bir millətin bir anlıq olsa da özünü bütöv hiss etdiyi gündü. Milli həmrəylik və ya dayanışma anlayışı burada ortaya çıxır. Dayanışma sadəcə bir yerdə olmaq deyil. Dayanışma eyni gələcəyi və sorumluluğu dərk edib hiss etməkdir. Bu fikir Azərbaycan düşüncə tarixində yenidir demək olmaz. Məhəmməd Əmin Rəsulzadə bu məsələni hələ 20-ci əsrin əvvəllərində çox açıq ifadə etmişdi. O yazırdı ki, millət təsadüfən yaranmır. Millət ortaq tarix, ortaq yaddaş və ortaq gələcək istəyindən doğur. Və onun məşhur cümləsi var idi. Bir kərə yüksələn bayraq bir daha enməz. Bu cümlə yalnız bir dövlət bayrağı haqqında değildi. Bu cümlə həm də milli şuurun geri dönməzliyi haqqındaydı. 31 dekabrda məhz bunu deyirdi. Bir dəfə xatırlanan birlik bir daha unudulmur. 31 dekabr vətənin ayrılığına verilən aydın bir cavab idi. Bu cavab həm güneyə, həm quzeyə, həm də dünyaya səpələnmiş milyonlarla Azərbaycanlıya idi. Bugün Güney Azərbaycanda 31 dekabr açıq meydanlarda qeyd olunmur. Bayraqlar asılmır, rəsmi etkinliklər keçirilmir. Amma bugün
orada yaşayır və milli fəallar tərəfindən bütün baskılara rəğmən fərqli şəhərlərimizdə qeyd olunur. Quzeydə isə bu gün artıq rəsmi bayramdır, amma onun dəyəri sadəcə təqvimdəki yerindən gəlmir. Onun dəyəri Arazın iki sahilində eyni hissin yaşamasından gəlir. Azərbaycanlıların dayanışma günü sərhədlərin qəbul edilmədiyi bir düşüncənin adıdır və bu düşüncə hələ də yaşayır. Əziz dinləyicilər, bəlkə də bu proqramı ən doğru şəkildə bitirmək üçün vətənin güneyindən olan Şəhriyar və quzeydən olan Bəxtiyar Vahabzadənin misraları ilə bitirmək ən doğrusu olar. Ağalar bilmədi birdir bu torpaq. Ağalar bilmədi birdir bu torpaq. Təbriz də, Bakı da Azərbaycandır. Bir elin ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandır. Böl, böl kağız üstündə böl gecə gündüz. Torpağın üstünə dirəklər də düz. Gücünü, əzmini tök də meydana. Qoşundan, silahdan sədd çək hər yana. Torpağı ikiyə bölərsən ancaq çətindir bədəni candan ayırmaq. Dolandı zəmanə, döndü qərinə, şairlər od tökdü yenə dilindən, vurğunun o həsrət nəğmələrinə Şəhriyar səs verdi Təbriz elindən. Heydər baba, göylər qara dumandı, günlərimiz bir-birindən yamandır, bir-birizdən ayrılmayın amandır. Yaxşılığı əlimizdən aldılar, yaxşı bizi yaman günə saldılar. Bir uçaydım o çırpınan yelinən, qovuşaydım dağdan aşan selinən, ağlaşaydım uzaq düşən elinən, bir görəydim ayrılığı kim saldı, ölkəmizdə kim qırıldı, kim qaldı. Bugün Azadlıq və Ədalət proqramında 31 dekabrı və bütöv Azərbaycanın ruhunu xatırladıq. Mən Altay Urmulu. Araz News radiosunu dinlədiyiniz üçün çox sağ olun. Bir sonraki proqrama kimi əsən qalın.